Azərbaycan xalq artisti, kamança ifaçısı Habil Mustafaoğlu Əliyevin xatirə günüdür. O 28 may 1927-ci ildə Ağdaş rayonunun Üçqovaq kəndində anadolub. Ağdaşda orta məktəbi və eyni zamanda 7 illik musiqi məktəbini bitirdikdən sonra pedaqoji texnikumda oxuyub. 1952-56-cı illərdə Bakıda Asif Zeynalov adına orta ixtisas musiqi məktəbinin kamança şöbəsində təhsil alıb. Burada ustad sənətkarlar Tarzən, Qurban Pirimov və müğənni Xan Şunskidən Azərbaycan xalq musiqisinin, muğamların bütün incəliklərini öyrənib. Əməl fəaliyyətinə Nəcəf bəy Vəzirov adına Ağdaş Dövlət Dram Teatrında başlayıb. 1953-cü ildən Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasında muğam üçlüyündə kaman ifaçısı olaraq fəaliyyət göstərib. 1956-1978-ci illərdə Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasının 1978-ci ildən Azərbaycan Dövlət Qastrol Konsert Birliyinin saisti olub. Şöhrət və İstiqlal ordenlərinə layiq görülən Habil Əliyev 2015-ci il sentyabrın 8-də vəfat edib və Bakıda Fəxri Xiyabanda dəfn olub. Kamançanı bizim xalqımız həmişə yüksək qiymətləndiribdir. Bizim ulu babalarımızdan qalan musiqi alətimiz tardı, kamançadır. Başqa sənətə çox adam gedə bilər. Mühəndis də ola bilər, həkim də ola bilər, müəllim də ola bilər, başqa işlər də görə bilər, tacir də ola bilər. Amma hər adam tar çala bilməz. Hər adam kamança çalar, ha, amma sənin kimi çala bilməz. Təşəkkür edirəm. Ona görə sən bu sənətə getməklə fəxr edə bilərsən. Biz də sənin kimi kamança çalan Habillə də fəxr edirik. Təşəkkür edirəm. Təşəkkür edirəm.